Maşallah, teşekkürler ve sabahlarınız hayırlı uğurlu olsun benim azizlerim. Ben çok söhbete yol vermek istemiyorum. Zaten konaklarımız gelenden sonra diyesen hamdan çok hele ben danışacağım istemiyorum. Çok danışkan olum. Sanat camiasında bir hanım efendi müğenni kimi, bir pedagog kimi, bir müellim kimi, bir ana kimi gene saydım. Bir dost kimi ne kadar isten sayım, sayı çoktur. Müsbət şeylerin sayı çoktur onun ünvanına. Özünü tanıdan ve mükemmel tanıdan bir hanım efendini ben bura davet etmek istedim. Bəli, efendi hanımdır o. Yani hanımlar hanımıdır o. Çok sevdiğim için ve onu hele onun genç yaşlarından sevdiğim için düşünüyorum ki bu sevgi büyük bir dostluğa çevrildi. Həmin mən sənət dostumu, Respublikamızın əməkdar artistini, bəli, Aybəniz hanım Haşimovanı bura davet etmek istiyorum bülbülleriyle beraber. Sabahlarınız xeyirli uğurlu olsun Aybəniz xanım və onun əziz dəyərli bülbülləri. Əyləşək burada bir 5-3 dəqiqə. Deməli belə mənim əzizlərim, dəyərlilərimiz buradadırlar mənim dünyamın verilişində və mənim dünyamda. Nə xoş ki, məxsusilə bu günləri biz Aybəniz xanım və onun gələcəyin böyük sənətkarları ilə görüşürük. Nə xoş ki, bu gələcəyin böyük sənətkarların müəllimi, pedagogu, məhz Aybəniz xanım Haşimovadır. Nə xoş. Bəlkə bugün bəzi insanlar mənim bu ifadələrimə o qədər də önəm verməzlər. Eybi yox, qəmləri kəm. Amma zaman gələcək, necə ki zaman göstərdi. Avrobiyozun müsabiqəsinə qatılan onun tələbəsi və neçə-neçə müsabiqələrdə, neçə-neçə konsertlərdə çıxış edən onun tələbələri bunu ildən ilə, ay bu ay, gün bə gün, həftə bə həftə subut edirlər. Mən üzümü tuturam Aybəniz xanıma, deyirəm ki, bir daha böyük hərflərlə Aybəniz xanım xoş gəlib səfalar gətirib. Necəsiniz? Ümumiyyətlə, siz necəsiniz? Çox sağ olun. Bu balaca uşaq. Bu bizim Lisa xanım, balaca bülbüllərimizin biridir, Həsən Əliyevdir. Görəcə günlərimiz var, demişəm də, biridir hələ. Həsən, xoş gəldin. Necəsən? Çox sağ ol. Ay, canım mənim. Olar mən sənin yanında əyləşim? Olar? Ay, nə gözəl. Mən keçirəm Həsənin yanında əyləşməyə. Qardaş, qoy millət cəmaat görsün ki, mən də bu balaca... Gələcək sənətkarın yanında ilk əyləşənlərdən biri olmuşam. Hə, sən necəsən? Yaxşı. Hə? Aybəniz xanımı çox sevirsən? Hə. Mən də sevirəm. Hansımız onu çox sevirik? Hansımız? Hansımız onu çox sevirik? İçimizdə. İçimizdə. Ay, bravo. Hə, mən düşünürəm ki, Həsən də mənlə razılaşır ki, sözü verir Aybəniz xanıma, çünki onun ürəyində söz çoxdur, fikirlər çoxdur. Həsən xanım, sizi görməyimə çox şadam və təqdimatı dinlədikcə orada uşaqlara söylüyordum ki, insan nə qədər qəlbi böyük olmalıdır, böyük sənətkar olmaq olar, amma onun şəxsiyyəti onunla üst-üstə düşmürsə, o ali ola bilməz. Və deyirəm, bax gör, heç kimin deyə bilməyəcəyi, ürək edib deməyəcəyi, demək istəmədiyi sözləri.
Nisa xanım tək mənə deyil, mən bütün ona layiq olan insanlara, hətta bir balaca layiq olan da, ona da biraz qol qanat vermək üçün daha da ürəkləndirərək onu daha da yüksəldirsiniz. O sizin alicənablığınız və böyüklüyünüzdür. Və o böyüklüyünüzün qarşısında mən bir insan kimi, bir vətəndaş kimi baş əyirəm. Estağfurullah. Nə yaxşı ki, Azərbaycan torpağının belə dəyərli insanları var. Siz varsınız və həmişə var olun, xahiş edirəm. Çünki biz sizi sevirik. Vəssalam. Mən əminəm buna. Və bu sevgini bizdən uzaq tutmaq ixtiyarınız yoxdur. Biz sizi çox sevirik. Nədənləri var. Aybəniz xanım səhər-səhər. Çox sağ olun. Balaca, dəvətinizə görə çox sağ olun. Estağfurullah. Aybəniz xanımın, yəni mənim müəyyən bir zaman sosial şəbəkədə işıqlandırmaq istədiyim, amma oxu atıb yayını gizlətdiyim bir məsələ vardı. Onunla bağlı o mənə təşəkkürünü bildirdi. Mənim əzizlərim, sənət və sənətkarlıq ən yüksək mərtəbələrdə dayanan bir varlıqdır. Mən sənətkarlığının yüksək mərtəbəsində dayanıb da millətimizə, xalqımıza sözün deyə bilən və hər zaman deyəcək Aybəniz xanımı sənət güvşəmizə, balaca bir güvşəmizə dəvət eləmək istəyirəm ki, onun məlahətli, zərif, nəcib, əxlaqlı səsi ilə, mədəni səsi ilə bir-birlərlə bərabər yəqin ki, bir mahnı eşidək. Biz Aşıq Xalq mahnısı, Qara Qız mahnısını istəyirəm öncə bir-birlərlə oxuyaq. Ondan sonra davam edərik. Bütün tamaşaçılarımızın sabahı. Nisə xanımı gördüm, unutdum. Bağışlayın məni. Sabahınız xeyir olsun deyirəm. Dəyərli sənətkarlarınızı rəhdən salamlayıram və bütün televiziyanızda, sizin proqramınızda sizə dəstək olan, dayaq olan, sizi sevən bütün insanlara təşəkkür və salamlarımı çatdırıram və icazənizlə Qara Qız Aşıq Xalq mahnısı. Buyursun, Respublikamızın əməkdar artisti Aybəniz xanım, Haşimova və bir-birlərlə bərabər. Bülbüllər süzər bağı, yar gələr gəzər bağı. Bülbüllər süzər bağı, yar gələr gəzər bağı. Dudağı gül gönçəsi, açılsa bəzər bağı. Dudağı gül gönçəsi, açılsa bəzər bağı. Ellərin yan qara qız, eylə dərdimə çara qız. Ay qaşı gözü qara qız, eylə dərdimə çara qız. Ellərin yan qara qız, eylə dərdimə çara qız. Ay qaşı gözü qara qız, eylə dərdimə çara qız. Bulud ötüb ay hanı, qaşın kimi yay hanı. Bulud ötüb ay hanı, qaşın kimi yay hanı. Gəzdim eli obanı, el və sələ tay hanı. Gəzdim eli obanı, el və sələ tay hanı. Tellərin yan qara qız, eylə dərdimə çara qız. Ay qaşı gözü qara qız, eylə dərdimə çara qız. Tellərin yan qara qız, eylə dərdimə çara qız. Ay qaşı gözü qara qız, eylə dərdimə çara qız. Şirin sözə qurbanam, şirin sözə. Mən aşıq şirin sözə qurbanam, şirin sözə. Dünən dedin gəlmədi, bu gün bar gəl bizə. Dünən dedin gəlmədi, bu gün bar gəl bizə. Ellərin yan qara qız, eylə dərdimə çara qız. Ay qaşı gözü qara qız, eylə dərdimə çara qız. Ellərin yan qara qız, eylə dərdimə çara qız. Ay qaşı gözü qara qız, eylə dərdimə çara qız. Mən aşıqam halıma, üstə qara xalıma.
gözlerini yandara kız, eyle derdime çara kız. Ay kaşı gözü kara kız, eyle derdime çara kız. Ellerini yandara kız, eyle derdime çara kız. Ay kaşı gözü kara kız, eyle derdime çara kız. Ellerini yandara kız, eyle derdime çara kız. Ay kaşı gözü kara kız, eyle derdime çara kız. Ellerini yandara kız, eyle derdime çara kız. Ay kaşı gözü kara kız, eyle derdime çara kız. Maşallah, mühteşem ifade. Eleşe Qonaq Gülşəsində. Onu da demək istəyirəm ki, çox gözəl də səsləndi. Və mən əlbəttə ki, qaşı qara, gözü qara, amma qəlbi işıqlı, nurlu insanlara qift edirəm. Valla, hərdən hətta və hətta demək istəyirəm ki, adamın paxıllığı gəlir. Rəmzi olaraq Azərbaycan gözəli gözəl qaşlara, qara gözlərə, nə bilim mən, qəşəng, belə gür qara saçlara mənsub olublar, aid olublar. Amma neynə ki, indi hərdən bir sarısından da oxuyacaqlar da bülbüllərlə. Mən belə zahiri siması gözəllikdən danışan zaman mənim mütləq beynimdə bir paralel var. Hələlik ki, bir paralel var. Mütləq daxili gözəllik və Allah Taalanın verdiyi bir vergi var, böyük bir istedad var. İstedadlı insanların, əsas elə o gənclərin istedadlı olmağına çox sevinirəm. Bunu səmimi demək istəyirəm. Yəni, ekran efir xatirinə demirəm, çox sevinirəm. Ona görə ki, hamımız deyirik ki, bizim gələcəyimiz gənclərin əlindədir. Qəbirə danışaq, poeziya, musiqi, söz sənəti, ondan sonra deyək ki, musiqiçilik sənəti, bu hər kəsə verilmir. Uşaqlar, mənlə razısızmı ki, elə insanlar var, istəyirlər ki, tar çalsınlar, gitara çalsınlar, qarmon çalsınlar, nağara, piyanino çalsınlar. Onlara bu xoşbəxtlik nəsib olmur. Yəni, bizim sayımız minlərlə, milyonlarla olsa belə, yenə də biz Allah-Təala tərəfindən seçilmiş insanlarıq. Gəlin, biz bunu təqdir edək. Və mən sayılıb seçilən şairə xanım qızımızı burada dəvət eləmək istəyirəm. Ona mənim sözüm var. Mən ona söz vermişdim ki, sənə olan sözümü, ürək sözümü milyonların qarşısında deyəcəyəm. Deyəcəyəm özə nə deyəcəyəm? Bəli, mən şairə qızımızı, xanım qızımızı bura dəvət eləmək istəyirəm. Sevinç Çılğın gəlir! Sevinç xanım, xoş gəlib, səfalar gətirib. İndi mən o əyləşsin, mən isə özümü toparlayayım, ona deyəcəklərimi deyim. Bayaq dedim ki, Aybəniz xanım sözünü hər kəsin üzünə deyən, hər şeyi doğru danışan, yəni öz işində, məsləkində çox doğru dürüst bir insandır. Düşünməyin ki, bura gələn qonaqlar ondan belə geri qalırlar. Qalmazlar axı. Bura gələnlər hamısı bir əqidən sahibidir. Sənət, söz xiridarlarıdır bunlar. Sevinç xanımın xətirini mən istəyirdim. Yəni, onu uzaqdan-uzağa tanıyırdım. Yoxsa mən səhv eləsəm, buyur, mənim səhvimi düzəl. Çünki həyatı da, ömür də, həyatı, zamandı, yaşlı gəlir, gedir. Nəyəsə, biz səhv sala bilərik. Ondan sonra, onunla yaxından tanış olandan sonra mən onu daha çox sevdim. Peşman oldum sevməyimə. Bax, bunu demək istəyirəm sizə. Bəli, mən peşman oldum sevməyimə. Niyə? Sevinç xanım necədir, nətərdir? Sizin yazdığı necə olar? Hər şey qaydasında, narahat olma. Başqa şey deməyəcəyəm. Demişəm, axı, mənim dünyamda belə-belə şeylər yoxdur. O, bizə aid deyirək, başqalarına aiddir, hə? Mən bilirəm, nə deyəcək. Ən əsası oldu ki, mənim əziz dünyamın izləyiciləri, mənim dünyamın izləyiciləri, yaxşı ki, o da mən də bilirik ki, sənət elə bir şeydir ki, şeir yazmaq, musiqi bəstələmək, özdə doğma insanlar üçün ki, bunu hazırlayırsan, o məsuliyyət olur. Ona görə dedi ki, mən bilirəm nə. Hə, nə var, nə yox, bax, mənim dünyam necə təsirat bağışlayır? Mənim dünyam mənə yaxın bir praktikdə, bilirsiniz. Bilirəm, deyirəm. Anonslarını hazırlayan bir yerdə çalışmışıq. Çox yaxşıyam, adam sizin yanınızda həqiqətən super olur. Sizi çox istəyirəm. Deməli, bizim tamaşaçılarımız mənim dünyamın anonslarını izlədilər. Orada birisi də çox gözəl, rejissorumuza da mən buradan
Təşəkkürümü bildirirəm bizim Raufa. Rauf müəllimlə sən demə bizim qədim tanışdığımız dostumuz varmış. Mən neçə müddətdən sonra bildim. Deyirəm də yaş ötdükcə, ömür getdikcə adamın yaddaşı falanı gedir. Çox sağ olsun. Yəni bir rejissor kimi həm Sevinç xanım, həm Rauf, həm də orada çalışan komanda elə bil ki, mənim dünyamı yox, mənim ürəyimi hiss eləmişsiniz. Yəni ürəyimdən xəbər vermişsiniz. O sözlər nə idi orada? Bax, mən qadınam, hər kəsi başa düşə bilirəm falan falan. O necə ideya gəldi beynimə? Çox istədiyim adamları hiss eləyə bilirəm. Mən həqiqətən sizi hiss eləyəm. Yəni o hissdən irəli gəl, hiss eləmək, onu tanımaq duyğusudur siz, yoxsa? Siz o qədər duyğu saçırsınız ki, həqiqətən, yəni yox. Mən bayaqda Nisə xanım deməli təqdim edir, danışır, bizimlə gözəl ürək sözlərini bölüşür. Amma mən belə heyranlıqla Nisə xanıma baxıram və nə demək istəyirəm? İçimdən gəlir deyəm ki, siz həmişə danışın. Biz də sizi dinləyək. Bax, deməli insan o qədər rahatlıq tapır. Çox huzurludur. Çox rahatlıq tapır. Elə bir sanki bacısını görür, anasını görür. Mən zaten nəyəm? Bibisini yəni, görür. O doğmalıq imkan verir. Rəfiqəsini görür, dostunu görür. Uşaqlıq dostunu görür, elədir, gənclik dostunu görür. Mən razıyam, tərifliyim mənim, bilirsiniz, xoşum gəldi tərifliyim. Yo, bilirsiniz nə tərdir Nisə xanım, o Musa Yaqubun çox gözəl bir şeiri var. Deyir, sinəmdən qaynayır, gözümdən daşır. O, böyük bir şeirdir, onun bu cümləsini dedim. Yəni, sizin daxiliniz sinədən qaynayır, gözünüzdən daşır. Onu gizlətmək mümkün deyil. Allahın vergisidir birinci bu. Mən Allaha çox minnətdaram ki, sizi bizim naxışımıza verdi. Məhz Azərbaycan naxışına verdi. Bu böyük bir şansdır. Və ona görə də xalqımız bilirəm ki, sizi çox sevir, qədrinizi bilir. Amma mən çox arzu edirəm ki, daha da çox, daha da çox, lap daha da çox qədrinizi bilsinlər. Çünki Nisə Qasımova, Azərbaycanın təkrarsız Nisə Qasımovası, gündə doğulan insan deyil. Min ildə bir dəfə dünyaya gəlsə böyük şeydir. Aybəniz xanım, təşəkkür edirəm. Və mən hamımıza, özümə də təkrarən demək istəyirəm ki, mənə olan bu qədər, mənə olan qədər və bu qədər ki sevgiyə çox məmnunam. İnsanlar var ki, arzu edir ki, onu sevənlərin sayı çox olsun. Bunu hamımız demişik, istəyirəm mənim sevənlərim sayı çox olsun, çox olsun, çox olsun. Məni sevənlərin sayı əgər 5 nəfərdirsə, 50 nəfərdirsə və yaxud da 1 nəfərdirsə, mən ona qaniyəm. Çünki bəzən elə insanlar olur ki, hətta bir adamın sevgisini belə qazana bilmir. Düzdür mü? Yəni, fəlsəfə dünyasının adamı artıq fikirləri toparladı. Ona görə mən üzümü döndərirəm Sevinç xanıma, bizim gözəl qızımıza. Həmişə şən əhval ruhiyyəsi, bizi məmnun edən Sevinç xanıma. Şeir istəyərdim eşidəm, əgər mümkünsə, əgər mümkünsə. Mənə şərəf, bayaq siz girişdə şərəf sözü dediniz, həqiqətən bugün şərəf də sizin yanınızda olmaq, həqiqətən. Estağfurullah, estağfurullah. Mən ilk dəfə, ay, biz Nisə xanım, yəni irəliyən dəqiqələrdə deyəcəksiniz, sözümə mahnı oxuyursunuz da siz. Mən ilk dəfə eşidəndə ki, Aygün xanım mənə deyəndə ki, Nisə xanım oxuyacaq. İndi mən ona gələcəm. Sevincdən qəhərlənmək var, mən onu yaşadım ki, necə yana ola bilməz, yəni xəyalını belə qura bilməyəcəyim bir şeydir, əfsanə də ola bilməz. Yox, indi mən o söhbətə qayıdacağım Aygün xanımın mahnısına, amma hələlik şeiri oxuyaq, mən də o şeirdən qaynaqlanım. Şeiri çox sevirsiniz, bilirəm. Biraz belə ruhiyyəmi belə daha da tazəliyim. Mən Zülfiyə şeirini oxuyacağım. Gülüşə qadağa, ağlama, şükr et, acıları düşün. Başqalarının dərdi səninkindən böyük, özündən başqa hamını gör, anla. Hər ağızdan bir avaz gəlir. Adamlara nə olub Zülfiyə? Mənim ki dərdim məni öldürür, mənim ki gözlərimdə yaş qurumur. Mənim ki bir parça ürəyimdə yanğın bitmir ki bitmir. Sən ki görürsən, bəs adamlara nə olub Zülfiyə? Hər səhər bir ovuc ümidlə oyanıb, bugün hər şeyin yaxşı olacağına inanırıq. Hər axşam nə qədər axmaq və mənasız olduğumuzu anlayıb buz kimi çarpayımızda qovruluruq. Uşaqca sevinclərimiz, ahılca ağrılarımız var. Heç kəs görmür, axı adamlara nə olub Zülfiyə? Məsələn, mən uşaq, ər, iş, ana, pul, paltar, bəzək qayğıları ilə məişətə uduzuram. Tıxacılarda şeir yazıram.
Sənsə gələcək övlad, adam kimi adam sevgili, zövqlü iş, xəstə ana hayındasan. Təksən, təkliyinlə savaşırsan, özünlə barışmısan. Başın şir fikirdən, gözlərin şir gizli-gizli ağlamaqdan. Amma sən hər səhər gülümsəyirsən, sussan da danışırsan. Sussam da anlayıram. Və bizi, məni ölü arzularım, səni diri ümidlərin yaşadır. Bunca ağrının içində biz yaşaya bilirik. Bu adamlara nə olub, Zülfiya? Yaxşı ağlama, Zülfiya, dur çay dəmlə. Şirin çörəklər almışam, unudaq yenə. Unudaq hər şeyi, bir parça ət və sümükdən olduğumuzu. Yeməsək ölərik həqiqətini xatırlayıb, üz-üz oturaq yenə. Qaldır masadan ağrıları, uzun dolaşıq saçlarına qurban olsun hər şey. Bizə nə olub, bizə nə adamlara nə olub, Zülfiya? Ay, nə gözəl, ay əhsən, ay əhsən, ay əhsən. Bu, gözəl diyalogdur. Şeirə çevrilən çox poetik bir diyalogdur və sonluğu da çox yaxşıdır. Sonluğu da çox yaxşıdır. Yəni ki, o bir dairə var şeirdə. Başlanğıcı ilə sonunun həm çarpazlaşması, uzlaşması, həm də ayrılması. Mən Sevinç xanımın ona görə gəncdir, görürsünüzmü, amma şeirdə tapdığı o adi söhbətin dərinliyini ki, gündəmə gətirmək, onu qələmə almaq bu məni çox sevindirir. O ki, qaldı Aygün xanım Səmədzadənin mahnısına, Susan nəğmə mahnısına. Susan mahnı. Mən nəğmə hər zaman deyirəm. Susan mahnı. Mən o mahnını Aygün xanımdan alanda, yəni Aybəniz xanım, mahnıya qulaq astım, mən çox hönkür-hönkür ağladım. Hönkür-hönkür ağladım. Adətən, o bəzi lirik mahnıları mən oxuyuram, təsirləndirirəm. Ağladıram demirəm, təsirləndirirəm. Mən o qədər təsirləndim ki, axırda anam rəhməti mənə dedi ki, sən oxuma bu mahnını, ölənlərə rəhmət. Dedim, niyə? Bilirəm cavabı nədir. Təbii ki, soruşuram onunla, bəlkə bir yeni bir şeydirsin. Deyil, ona görə ki, sən özün ağlayanda sonra cəmaati pis günə qoyursan, lazım deyir. Şən mahnı oxu, hər dəfədə şən mahnı oxu, şən mahnı oxu. Mən dönə-dönə o mahnıya qulaq astım, Aygün xanımın o gözəl ürəyindən, nitkindən, səsindən, avazından süzülən o mahnıya. Elə bir ki, siz əvvəldən danışmışdınız ki, bu Nisə xanımın dünyasıdır, bu onun həyatıdır, bu onun yaşantısıdır. Mən o mahnını oxuyandan sonra bir də ayıldım, gördüm ki, mənim kimi düşünən, mənim kimi yaşayan, mənim kimi ömür sürən neçə-neçə qadınlar var ki, həmin o mənim dünyam verişinə, həmin o ssenarini, anonsların, söz kəlmələrin yazan bizim Sevinç xanımdır. Buna görə sənə təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm və Aygün xanımı da salamlayaq buradan. Mükəmməl əsərlər yazdı ona görə. Zülfi Əsədzadə. Nə oxuyacaq? Musiqisi Tofiq Quliyev, sözləri Anəgin Hacı Qasımov, Sevincim Bakı. Rica edirik, Zülfi gəlsin. Bizim sənət görüşəmizə görə bizim o gözəl bülbüllərin bir nümayəndəsi nə oxuyacaq? Çal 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 ç
reklamlar. Ay maşallah, çok çok sağ olun. Mənim əzizlərim, İfanı bilirəm ki bəyəndiniz, çünki deyəcəm ki, çünki mən də bəyəndim. Siz də deyərsiniz ki, güya sən meyarsan bəyənmək üçün. Səndən də çox böyük dəyər verənlər var. Neyini mən həm bilirsiniz niyə görə? Elə yeri gəlmişkən vaxta söhbət eləyək. Mən deyirəm ki, vallahi mən bəyəndim, yəqin ki onu tamaşaçılar da bəyənər deyə ifadələrinə bəzən rast gəlmişəm ki, yəni bu doğru fikirdirmi ki, mən bəyəndim? Cəmaat da bəyəndi. Gərək biz elə bir ifadə seçək, yeri gəlmişkən bu Sevinç xanım məsuliyyət düşür üzərinizə, söz xilidarı kimi. Ki biz hərdən gərək ifadələrimizə fikir verək. Bəzilərdir ki, bəyənilsin, xoşdur, çox gözəldir. Bəzən sizin deməyiniz başqa şeylərə yol açır. Məsələn, siz demirsiniz, elə bilirlər başqaları da ki, onların demək haqqı var. Yəni, bu söz deməyə sizin haqqınız var. Əlbəttə ki, siz meyarsınız. Yəni, siz kimisə tərifləyirsə, bu artıq o deməkdir ki, o sizin süzgəcinizdən keçir. Amma haqlı danışıram mən də. Ay, mən sizəm, haqlı danışıram, valla. Əslində, Sevinç xanım, Nisa xanım efirdən pedagogdur onu dinləyənlərə. Və bilirsiniz Nisa xanım, bu tam səmimiyyətlə deyirəm, ha? Bu uşaqlar sizin də tələbələrinizdir. Estağfurullah. Efirdən biz özümüz nə qədər öyrənmişik? Mən özüm efirdən nə qədər öyrənmişəm? Vacib deyil ki, mən, Nisa xanım məni qarşısına qoysun, bu əsəri mənə öyrətsin. Əgər Nisa xanım o əsəri gözəl ifa edibsə, mən onun ifasından bəhrələnib özümə sənət yolunda bir cığır aça bilirəmsə və yaxud o musiqidə özümü tapa bilirəmsə, deməli Nisa xanım mənim müəllimimdir. Vacib deyil diplomda Nisa xanımın adı yazılsın. Və bugün Nisa xanım kimi dəyərli insanlar əgər bizə dəyər verirsə, gənclərə dəyər verirsə, gənclər də ondan sui-istifadə eləməsinlər. Çünki mən bunları Şövkət xanımın da həyatında görmüşəm. Əslində böyük insanlar o qədər qəlbən daha böyükdür ki, o bir cahana sığmaz onun qəlbi. Kaş o insanların, Nisa xanım başda olmaqla, o insanların qəlbinə bir rəngin kimi kənardan baxa biləydi hər kəs. Və onu görəydi və ondan bir ibrət götürəydi, ondan bir dərs alaydı, ondan bir böyüklük öyrənəydi və gələcəyə bugün gəlib çıxaydı. Nisa xanım özü durub istədiyi kimi, yox, Nisa xanımı Allah bu yerlərə gətirib. Və geri gəlmişkən, bəli, sözü kəsəcəm Aybəniz xanım. Bax, belə Allahın sevdiyi bir gözəl bəndə var burada. Gözlərində də elə işıq var ki, gələcəyin bəlkə Tarkanı oldu, bəlkə Michael Jackson oldu, bilmirəm. Bəlkə Seyir Şunski oldu, bəlkə Xanami oldu, mən bilmirəm. Bəli. Amma bilirəm ki, maşallah, maşallah. Amma hə. Niyə, bəlkə bizim evladımız, bizə nəvəmiz, balamız. Bir şey oxuya bilərsən. Deməli, Nisa xanım, mən ona mahnını söyləyəndə ki, sənə Ey Vətən mahnısını öyrədim. Aha. İnanırsınız, mən 6 yaşında uşaq, yəni qorxmadan, çəkinmədən, bəli, öyrədim. Deyəndə mən təəccüb qaldım ki, yəni oxuya biləcəyimi. İnanırsınız, studiyanın özünə zapisə gedəndə, bir dəfiyə Minusovqanı tanımadan bu uşağın qulağına naushniki taxmışıq. Zülfiyə dedim ki, Zülfi, sən otur onun yanında, Faniçiskidə, orada. Mən pultda oturum, rejissorun yanında. Bir də gördüm Zülfi orada, monitorda mənə işarə edir ki, müəllimə, nə olar, gəlin özünüz oturun, onun qabağında oxumur mənə. Yaxşı görüm. Və döndüm, dedim, yaxşı. Gəldim, oturdum qarşısında, Allah and olsun. Bu bir oxumağa başladı, mətəl qaldıq və nə tər oxuyubdu? Elə də yazmışıq. Dedim ki, İmran müəllimə, dedim ki, İmran müəllim, heç bir yerinə dəyməm. Necə var, elə qalsın? Nə tər oxuyub, elə qoy qalsın. İndi görək. Hətta bir-iki yerdə aritmiyası var. Deyirəm, toxunma. Eybi yox. Qoy, o onun uşaqlıq, orijinalıdır. Qoy qalsın. Amma əsas odur ki,
Bu bize onu sübut etti ki ben gelecekte Azerbaycan için kimse olabilirim. Bəli, bəli. Şimdi o geleceğin o kimsesini biz eşidək. Ha, sen gel, git gel. Torpağına baş eğerem meyve tan. Meşeleri çetinliydi, gül çiçek etinliydi eyve tan. Eyve tan. Dağlarına, düşeşinde, çöllerine. Sən, əhsən, ey vətən. Ay maşallah. Mən bilirsən nə eləmişəm, sən üzündə, gözündə nə eləmişəm. Xəbərim var. Vay, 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 vay. Ay Bəniz xanım. Çox təbrik edirəm. Həsən, çox gözəl oxudun. Çox gözəl səsin var. Çox sağ ol. Sən də sağ ol. Allah səni qorusun. Sən inşallah, inşallah gələcəkdə daha da yaxşı oxuyacaqsan, daha da yaxşı oxuyacaqsan.
ən uca, ən böyük zirvələri sən fəth edəcəksən. Razısan mənimlə? Bəli. Ay, maşallah. Bəlin şirin, bəlin şəkər, nazıbı da Nisə xanım çəkər həmişə. Hər zaman. Sən bilirsən, nə kimi qədərsən? Çox... Ayəsən. Aybəniz xanım. Sən Nisə xanımın qonağısan. Bizim dahi Nisə xanımın. Əvəzsiz Nisə xanımın. Bax, bu sənin üçün böyük bir tarixdir. Görürsən, hansı yerlərdən gəlib bir yerə çıxacaqsan. Həsən böyüyəndə başa düşəcək ki, bugün nə qədər xoşbəxt imiş. Deməli, mən uşaq olanda, əzizimiz Nisə xanım, Heydər Əliyev sarayında, o vaxt Leyin adına saraydı və bizim Bülbül adına məktəbə qəbul olunan uşaqların yekun konserti idi. O konsertdə mən də oxuyurdum, mən də qəbul olmuşdum o məktəbə. Bizə güllər verdilər ki, mərkəzi komitənin bütün, deməli, əməkdaşlarına, bütün işçilərinə versinlər. Və mənə də gül verdilər ki, Ulu Öndərə, Heydər Əliyevə verərsən gülü. Gəldim, elə bilirsiniz, ay Allah, o nə günü idi. Bizim hamımız, yəni mənim yaşıtlarım hamısı bunu təsdiq edər ki, hamımızın babası, bax belə hesab etmişəyəm həmişə. Və mən o gülü, indi bu sözə gətirirəm, bəli. Gülü Ulu Öndərə verəndə Həsən Həsənov dedi ki, hə, Heydər müəllim mənim, Heydər Əliyeviç mənim, bax, buramdan öpdü. Onda Həsən Həsənov dedi ki, Aybəniz, sən böyüyəndə həmişə bunu yadında saxla. Gəncəyə gedəndə hamıya deyərsən ki, Heydər baba mənim babu yer, alnımdan öpdü. Əlimdən də göstərdi. İndi mən bilirəm ki, Həsənin ömrü boyu yaddaşından silinməyəcək. Nisə xanımın... Üzünü silmə, bu şəkli çəkinə saxla, böyüyəndə hamıya göstərir, fors eləyərsən ki, sən Nisə xanımı öpürüm. Çox sağ olun. Aybəniz xanım, çox sağ ol. Doğrudan Sevinç xanım, bayaq mən Aybəniz xanım az da olsa anons eləmişdi. Biz səhər efirin başlamalıq vaxtında deyə gecikməli deyirik deyə. Elə dedim ki, inşallah veriş boyu bu haqda danışarıq. Mən elə belə demədim, yəni elə bil ki, Həsənin bura gəlməyi mənə bir daha təkan verdi ki, sənətkarlıq, sənət inkişaf etdiyicən, ömür, zaman getdiyicən insan daha çox dolğunlaşır, daha çox olğunlaşır və tutmuş cansız əşyalardan ta dəyər verə biləcək qədər dəyər verdiyi insanların qədrini bilməyə başlayır. Mən özümü heç də hörmətsiz və qədirsiz görmək istəmirəm bu və bundan sonra. O nədənlə də bu Həsənin gəlişi mənim bugün dilimi açdı ki, heç də qürrələnmə, düşünməyən ki, elə insanlar çıxar ki, gələr oxuyar və sənə. Yəni bu hələ belə bir şey deyil. Mən bizim gənclərimizə də onu tövsiyə edirəm. Nəcib olmaq, o heç, o insan həyatda əsəbləşər, çılğınlaşar, o yaşam tərzidir, o insan canında olan, yəni xislətində olan emosiyalardır ki, onlar nə qədər qorunsaq da, biz Peyğəmbər imam deyirik ki, bunu saxlaya bilək, insanlıqda. Amma bir şey yadda saxlayaq ki, biz nə qədər sənətimizin, hər kəsin öz dünyasına görə sənət dirvəsi var. Heç kim, heç kəsdən artıq əskiyi bilməyək. Bilməsək, biz o ucalıqda qalacaq. Yəni, o ucalığı gözləmək lazımdır. Səsdir, az ola bilər, geniş diapazon ola bilər, düzdürmü? Amma düşünürəm ki, o özünün içində olan o dəyər ki, var ki, onun o dəyərdən möhkəm tutub dəyəri saxlamaq lazımdır. Yəni, adam cılız olmasın həyatda, mövqeyini qoruyub. Hə, bax, onda sərəfkarlıq böyük olur. Sevinç xanım da, Aybəniz xanım bilir ki, hamımız müəyyən bir həddi olan, hüdudu olan bir səs diapazonuna malikik və hər kəsin də öz ürəyi var. Hər kəsin də öz ürəyi, öz istədiyi kimi döyünür, öz dünyası kimi döyünür. Yəni, bunu gözləmək lazımdır. Sevinç xanım orada belə düşünür, nəsə, nələrsə, deyəsən, ür, hə? Deməli, Nisə xanım danışdıqca mən gedirəm o illərə də, o illərə gedirəm. Deməli, Nisə xanım ilk dəfə məni yaxından görəndə necə məni bağrına basmışdı. O bağrına basan, bu bağrına basan, deməli, və o bağrılar bir-birinə qovuşdu. Hə, hə. Və bugünə qədər
Koparda bilmez fələk də onu. Yok yok, elhamdülillah. Ve baxın ki, mümkün değil. Benim uşaqlarıma da eyni münasibətdir Nisa xanımda. Bir şey deyim, məncə Nisa xanım. Hələ aynı xanım, mən necə sevirəm. Hələ bilirəm ki, mənim balam Türkiyədədir, kızım Türkiyədədir. Doğrudan, valla. Doğrudan basmağı bacaran insansın. Məsələn, kiməm ki, 2-3 dənə şeir yazmışam. Nə, ya, böyük bir şey deyil, kimi üçünsə yaxşıdır, kimi üçünsə pisdir. Amma adamı elə bağrına basır ki, elə söz deyir ki, həqiqətən utanıram və fikirləşirəm ki, indi bunun məsuliyyəti var, indi buna layiq olmaq var. Sevinç xanım. Elə düşünmə. Yo. Hər adam da onu. Gəl Aybəniz xanım mahnı oxusun, sonra söhbət davam edək. Mənim fikrim olacaq o mövzudan bağlı. İcazənizlə mən bu mahnını sizin proqramda oxumaq şərəfinə nail olaram. Sənə xoş mənə. Ki məni Nisa xanım dinləyirsə məndən inciməsin tamaşaçılar. Mən sözüm heç vaxt mən söz xatirinə söz demirəm. Sevmirəm söz xatirinə də söz deməyi. Məni anlayan insan, mənim qəlbimi hiss edən insan, məni bütün pisimlə, yaxşımla olduğum kimi görə bilən insan və hətta ən zəif nöqtəmdə belə məni ucaltmaq istəyən təkrarsız sənətkar. Mən Nisa xanım məni burada dinləyəcəksə mən artıq xoşbəxtəm. Ki məni nə yaxşı dinləyəcək. Mən çünki dünyamda burada böyük keyif alıram deyə xoşbəxtlərin xoşbəxtim mənəm. Çünki doğrudan da bu böyük fəxirdir, böyük xoşbəxtlikdir ki səni dəyərli sənətkar dinləyə. Çünki sənətkarlar hamını dinləmir. Yox, gedək oxuyaq. Aybəniz xanım, gəl oxuyaq. Musiqisi dahi Oktay Kazımının. Ay. Sözləri Qənra Paşayevaya aiddir bizim dəyərli millət vəkilimizə. Unut demişdin, onu da bilmədim. Thank you.
Möhtəşəm ifa və möhtəşəm mahnı əyləşək. Mən nəyi demək istəyirəm? Aybəniz xanım oxuduqca mən sözlərin fərqindəyəm. Amma sözlərin fərqində olduğum halda həmişə o sözlərdən öz fəlsəfəm çıxır. Sevinç xanım bunu çox yaxşı hiss edib, duyub məndə. Bəzən unutmaq istədiklərimizi unutmaq istəmirik. Deyirik ki, səni unudacaqam, səni yaddan çıxardacaqam. Amma o nə beynə həkk olan, ürəyə həkk olan bir məqamdır ki, dilimiz deyir ki, bitdi, səni yaddan çıxardacaqam, dost kimi, sirdaş kimi, sevgi kimi, nə bilim, həyat yoldaşı kimi, bitdi, bitdi. Amma müəyyən bir zaman, 5 dəqiqə, yarım saat, bir gün, bir il hətta keçir, o tumurcuq orada məhv olmur. O deyək ki, hə, o, sönmür, qalır orada. Və görəsən o neçə illərdən sonra təzədən bərpa ola bilərmi? Məsələn, görmüşük də bazarlarda, dükanlarda çiçəklərin, güllərin toxumları satılır. Çoxdandan onlar yığılıb, qurudulub, saxlanılıb, qorunulub, düzdürmü? Onları təzədən əkirlər, yenə də bitir. O bitə bilərmi təzədən? Bax, istəyir gənclər cavab versin, istəyir ki, şairə qızımız cavab versin. Ya Aybəniz xanım cavab versin. Mən cavab verəcəyəm, vallahi cavab verəcəyəm. Amma mənə maraqlıdır, görürüm ki, mənim kimi düşünürsünüz, o yenidən bərpa ola bilərmi? Deyirsən ki, sevmirəm, bitdi, xoş getdin, sağ ol, səninki, səndə, mənimki, məndə. Sən gəl biz bunu açıqlayaq, cəmaatımıza maraqlı olsun da. Nə olacaq ki? Bizim çox dəyərli bir... Mən çox sevirəm o sözləri, sonra deyəcəm kim yazıb onu. O dediyiniz o unutmaq olmur məsələsinin. Tam açıqlamasını orada mənə elə gəlir, yazıb o. İllər ötür, yaşın üstə yaş gəlir. Necə? İllər ötür, yaşın üstə yaş gəlir. Aha. İlk məhəbbət unudulmur sevənlər. Bəli. Ürək yanır, göz göynüyür, yaş gəlir. İlk məhəbbət unudulmur sevənlər. Bir gün gəlirsən, qalırsan arada, məhəbbət o tayda, dövlət bu tayda. Toy günündə gözün qalar qapıda, ilk məhəbbət unudulmur sevənlər. O xoşlayan ad qoyarsan oğluna, qızını səslərsən onun adı ilə, ocağın alışar onun odu ilə, ilk məhəbbət unudulmur sevənlər. Yaşında, başında yanır izləri, bağrımın başından sönmür gözləri, qapı pəncərəmdən baxır gözləri, ilk məhəbbət unudulmur sevənlər. Usanırsan sevmədiyin, yarından, perikərsən yatağından, yuvandan, ilk öpüşdək, dadı çıxmaz yadından, ilk məhəbbət unudulmur sevənlər. İlk məhəbbət bu dünyanın adıdır. İlk məhəbbət ömrümüzün dadıdır. Amma sonu ayrılığa bağlıdır. Görən niyə? Cavab verin.
sevenler. Ya ben o kadar seviyorum bu şehri de. Hatta muğamların arasında onu parça parça okuyorum bazı yerlerde. Ben öyle gelir ki bu unutmak olmamak, unutabilmemeyin güzel bir açıklamaları var bu bentlerde de. Hele bu biraz uzun şehirdi. Bunun demediğim, söylemediğim bentler var hele. Onları unutmuş ama açığı. Ama ümumiyyətle o sevdiklerimiz tek bu bizim yarımız değil. Sevgilerimizin budakları var. Benim sevgimin misal için benim sevgilerimin budakları var ve onlar hamısı il bə il büyürler ve o sevgiler hem anamdı, hem atamdı, hem sevdiğim sənətkar müğənnilərdi. Tabii ki. Bacılarımdı ve onların hansı biri Allah eləməsin. Allah eləməsin. Hansısa solarsa, biri, saralarsa, qırılarsa deyək ki, adam özü solur onun yerinə. Elədir ki var. Reklamlara keçək mənim əzizlərim. Sonra yenə mənim söhbəti var bu sevgi ilə bağlı. Nədənsə mən sənətdən söhbət açmaq istədim amma sevgi mövzusu girdi ortalığa. Amma reklamlar öz vaxtında. Kardeş, şehirde yazırlar, mahnı da okuyorlar, ve deyirlər ki, Nisa Hanım bize o kadar böyle hoş sözler deyir ki, istəyirəm bir daha bu fikirleri mən sizin nəzərinizə çatdırım. Bizler, sizi duya bilən, sizi sevən, sizin için ekranlara, efirlere, verişlərə gələn müğənnilər, sənət adamları, size təqdim etdiyimiz insanlar haqqında məlumatlanıb sonra təqdim edirik. Onun dəyərini, onun nüfuzunu, o adamın işinin mahiyyətini, keyfiyyətini siz də görürsünüz və o qiyməti, o dəyəri verirsiniz. Nədən mən Sevinç xanımı tərif eləmiyim? Nədən tərif eləmiyim ki, adını eşidirdim Aybəniz xanım? Fulan mahının sözlərini kim yazıb? Deyirlər Sevinç Çılğın. O kimdir hələ? Lap çoxdandan, hə. Fulan mahnının sözleri, bəs yenə də Sevinç. O Sevinci mən görəcəyəm mi? O Sevincə, o şərəfə layiq, nail olacaq mı? Hə, hələ bu. Sən utandıqca mən daha ağır sözler deyəcəyəm. Aybəniz xanım, bir insanın, yəni özünə qiymət verən insanın üzünə tərifi demək lazımdır mı, yoxsa deyil mi? Özünə qiymət verən insanın. Lazımdır Nisa xanım. Lazımdır. Bəli. Zamanında qiymət vermək lazımdır. O insan öz dəyərini anlamalıdır ki, onu nə qədər sevənlər və dəyərini görənlər var. Çünki bu cür insanlar heç vaxt həddini aşmazlar. Təbii. Onlar təbii. Daha da sizin etimadınızdan daha da düzgün bəhrələnib, daha da gözəl işlər görməyə və daha da gözəl insan olmağa çalışacaqlar. Bu vacibdir. Bu idi bizim danışdıqlarımız, reklam arası. Mən də dedim ki, mənə kim kimin haqqında nə deyirsə desin, mənim öz ölçü vahidim var, öz ölçü meyarlarım var, sevgi meyarlarım var və o sevgi meyarlarını, o sevgiləri mənim əlimdən heç kəs ala bilməz. Mən çünki sevgi ilə, bu cür sevgilərlə yaşayan bir insanam və mən qəlbimə, ruhiyyəmə daha biraz poeziya sərliliyi gəlsin deyə Sevinç xanımdan bir dənə də şeir rica etsəm necə olar? Bir şeir nə ürəyin istəyir? Hə, uşaqlar? Müşvi çox sakit deyəmirsən, sən oxuyacaqsan ha. Qoy Sevinç xanım orada o fikirləşdiyi, düşündüyü şeyi tapsın. Aha, görək nə olur. İndi inandığım şeylərin yalan olduğuna inandırıram özümü. Günəşin gecələr,
ayın gündüzlər göründüyü fəsildəyəm. Yolları yağış, döngələri, kölgələr gizlədir. Və mən inandığım şeylərin yalan olduğuna inandırıram özümü. Bir dostum vardı. Savaşda güllələnmədi, qəzada ölmədi. Nə uzun sürən xəstəlik, nə əcəl aldı canını. Ayrılıqdan can verdi. Bütün ömrünü bir dəli sevdaya bağışladı. Və mən indi inandığım şeylərin yalan olduğuna inandırıram özümü. Bir evim olsun istədim. Pəncərələrindən bulud ötən, bacası tüstülü, kandarında küçüklər oynaşan, gecələr aya, gündüzlər günəşə baxan çiçəkləri xəyal etdim bağçamda. Nə günəş doğdu, nə ay, nə bir küçük süləndi kandarımda, bacamın tüstüsü olmadı buludlara qarışa, nə də özüm bir evə sığdım. Və mən indi inandığım şeylərin yalan olduğuna inandıram özümü. Qulaqlarımda bir dostun ölüm marşını vıyıldayır küləklər, bətnimdə yarım qalan körpələrin matəmi. Dizlərimi qarnıma sıxıb aksak ritimlərdə yırğalanan ruhuma inandığım şeylərin yalan olduğunu pıçıldayıram. Və mən indi bir dostun ölüm yuxusunda göydən düşən almaları qoxluyuram. Ay Allah, ay Allah. Gözəl, gözəl fəlsəfədir yox. Yəni ki, günün gün orta çağı ulduzlara, səhər çağı ulduzlara, amma axşam vaxtı gündəşin çıxmasına inanmaq və eyni zamanda inandığım şeylərin yalan olduğunu qəbul etmək istəyirəm, bilmək istəyirəm. Hardan gəldi bu fikir, bu ideya sən beynimə? Nə səni buna vadar elədi? Hər halda bu qayəsiz deyil. Bir də görürsən ki, adam məsələn bilir ki, bu insan məsələn belə insandır, mənə münasibəti budur. Amma o elə qəfil bir söz deyər, elə bir şey eləyər ki, deyirsən, yox, mən buna inanmışam, bunun əksi var imiş. Başlayırsan özü indi əksinə inandırmağa. Yəni canım yananda yazıram da, yəqin canım yanıb onda yazmışam. Yəni qayəsiz bir şey yoxdur. Əlbəttə ki, mən müşrik, bayaq dedim sənə ki, Sevinç xanımla söhbəti bitirək, səndən bir mahnı istəyəcəyik. Biz yox, mənim dünyamın izləyiciləri gözləyirlər sənin o gözəl səsindən, o gözəl ifandan bir mahnı. Məmnuniyyətlə, mən də bütün tamaşaçılarımızı salamlayıram. Sizlərə minnətdaram, sizin kimi gözəl sənətkarın ətrafında olmaq, yanında olmaq mənim üçün böyük şərəfdir. Aybəniz xanım kimi gözəl ustadım, yanında olmaq mənim üçün bugün böyük şərəfdir. Və sizlərin icazəsi ilə istərdim bir xumar baxışla, Ramiz Mirişli, Fikrət Qoca sözlərinə. Bir xumar baxışla, rica edirik. Sənət güşəsinə. Çiçəklər açmasa gələrsən yaz gələr. Çiçəklər açmasa gələrsən yaz gələr. Üfüqlər tutulsa gülərsən göy gülər. Qəzəblə qışqırsa ulduzlar tökülər. Bir xumar baxışla səadət bağışla. Bir xumar baxışla səadət bağışla. Yenə gəldin sən, baxıb güldün sən. Bahar gəldi, güllər açdı, çaylar daşdı, nəğmə qoşdu, çaylar daşdı, nəğmə qoşdu sənə. Yenə gəldin sən, baxıb güldün. Bahar gəldi, güllər açdı, çaylar daşdı, nəğmə qoşdu, çaylar daşdı, nəğmə qoşdu sənə. Bir xumar baxışla, səadət bağışla. Bir xumar baxışla, səadət bağışla. Kənara baxırsa gözümdə od yanır.
kenara bakırsan gözümde od yanır, üzüme bakırsan yüreğim talanır. Bu alem başıma dolanır dolanır, bir humar bakışla saadet bağışla, bir humar bakışla saadet bağışla. Yine geldin sen, bakıp güldün sen, bahar geldi, güller açtı, çaylar doştu, nağme koştu, çaylar taştı, nağme koştu sana. Yine geldin sen, bahar güldü sen, bahar geldi, güller açtı, çaylar taştı, nağme koştu, çaylar taştı. Bağışla, bir humar bağışla, saadet bağışla, bir humar bağışla, saadet bağışla, bir humar bağışla, saadet bağışla. Saadet bağışlar, saadet bağışlar. Aferin, Ersen, Müşfik çok sağ ol, doğrudan, doğrudan sözü geldi. Mən bilirəm, mən indi deyəcəm ona, Allah səni var eləsin ki, sən öz müəllimin, belə deyək də, ustadının etimadını doğruldursan, həm ifanla, həm gözəl səsindən, həm də burada dilimə gətirib deyirsən ki, hamısı Aybəniz xanımın zəhmətidir. Rica edirəm, əyləş. Çox-çox sağ ol. Doğrudan yaxşı ifa, doğrudan çox mükəmməl ifa. Aybəniz xanım, Müşfiq oxuduqca mən çox fərəh hisslərim var. Bir fərəh hissi vardı, onu da keçirdim. Yaxşı ki, təbii ki buradadır, təbii ki hamımız bilirik ki, Aybəniz xanımın tərəbələridir, bülbülləridir. Bir fərəh hissi var, belə gizli məqam var. Onu içimdə yenə ayıltdım. O tumurcuğu yenə də başladım cücətməyə. O nədir? Bir gənc ifaçı olaraq, yəqin ki bu səs yazmada filan da məşq zamanı, o içində o gəzdirdiyi bir şey var ki, Almaz xanım görsün ki, mən o eytimadı doğrulduram hər zaman. Var idi o mahnı oxuyan zaman deyəsən. Nəsə belə bir hissi aldım mən ki, bunu daha da qəşəng oxuyum. Bu mahnının bu hissəsini daha belə gözəl oxuyum. Var idi o şeylər. Və o hesabat xarakterindeydi ki, Aybəniz xanımı onu hesabat kimi oxuyum. Var belə şeylər. Məndən razısan. Sonra qulaq asanda nə hiss edirsən? Ki, yaxşı ki, mən belə oxudum, hə? Bəli, əlbəttə ki, orada, misal üçün, zapisdə Aybəniz xanım, səs yazmasında Aybəniz xanım üçün, burasını belə oxu, burasını belə oxu, daha da yaxşı səslənəcə. Mən orada o qədər də eşitmədim də onu, eşitməsəm də onu, amma sonra qulaq asanda o mahnıya, Aybəniz xanım dediyi fikirləri, görəm ki, mahnının xarakterindən tamamilə üst-üstə düşür. Əhsən. Tamamilə uyğunlaşır. Mən də onu duydum və... Mən yenə də minnətdaram Aybəniz xanıma ki, nə yaxşı ki, Aybəniz xanım kimi ustadım var mənim həyatımda. Maşallah, əhsən. Və mən onu hiss elədim, o fərəh hissini hiss elədim. Ona görə bunu sual kimi attım ortalığa. Müşfiq, çox sağ ol. Sənət və sənətkarlıq, sevinç... Bəli. Sevinç hər zaman yanımızdadır, hər zaman yanımızda olsun. Yəni, sevinç hissləri bambaşqa, kədər hissləri bambaşqa. Yəni, insan xislətlə, insan yaşantısına vacib olan hisslərdir bunlar. Heç kəs deməsin ki, mən kədəri yaşamıram. Heç kim deməsin ki, mən sevinci yaşamıram. Heç kəs deməsin ki, belə də həyatı belə yaşayıram. Hamımızın bu ifadələr dilimizdən çıxır. Amma bir şey var. Bizə təhsil verən, bizə örnək olan, bizə yol göstərən, bizi bizə
bir Azərbaycanlı olduğumuzu dəfələrlə deyən, fərqi yoxdur, sənət müəllimi olsun, məktəb müəllimi olsun, ali təhsil müəllimi olsun. Biz ya ailədəki ana, ata bir müəllim metodikası ilə yanaşmalar olur. Onları biz unutmayaq. Əsasən budur. Nə olur olsun unutmayaq. Mən ən zəhləm gedən şeydir unutkan olmaq. Bir var huşsuz, yadımdan çıxdı stakanı hara qoydum, başqa bir şeydir. Amma xislətdə, əqidədə olan o mərifət hissi ki var, gözəl hissi ki var ki onu unutmamaq, onu yaddan çıxarmayaq. İnsan bayaq da demişdim ki, o hisslərlə, o duyğularla sənətkar olur. Səsi ilə yox. Nə qədər səsli uşaqlar var, tərbiyəsiz, səsləri var, amma tərbiyə yox, əxlaq yox, mədəniyyət yox. Düzdürmü Aybəniz xanım? Amma Fənisə xanım, mənim sinifimdə də, Bülbüldə dərs dediyim dövrdə də, elə sonralarda indi də olubdu çox belə uşaqlar, hansılar ki, mən ilk baxışdan görmüşəm ki, bu uşaq cəmiyyətə, musiqiyə zərbə vuracaq. Hətta. Mən yavaş-yavaş o uşaqdan uzaqlaşmışam. Hətta. Heç ona bildirməmişəm, niyə istəmirəm ona dərs keçməyi. Xətrinə dəymədən, demişəm, sən başqa sahədə daha bəlkə gözəl olarsan. Bəlkə bir bunu düşünəsən. Çünki sənətdə olmağın üçün, sən mütləq sənət üçün doğulmalısın. Əlbəttə ki. Sənətə də gəlişində tək ifaçılığınla gözəl olmamalısın. O şəxsiyyət üst-üstə düşməlidir. Yoxsa ali dərəcə olmayacaq orada. Əlbəttə ki. Bugün Nisa xanım Aybənizi insan yerinə qoyursa, o insanlıqdan irəli gələndi Aybənizin. Aybəniz yaxşı müğənni ola bilər, amma Aybəniz adam deyirsə, Nisa xanım Aybənizi heç vaxt nə oxuyan kimi saymaz. O insanlıq mərtəbəsini qazanmış bir şəxsiyyətdir. Mən onu bilərəkdən hansı mərtəbəyə qoymuram ki, o qədər bizim dostlarımız olub ki, mən onlara, üzr istəyirəm, Aybəniz xanım sözü kəsdim, onlara kompliment demişəm, yəni xoş söz demişəm. O qazandığı sözü demişəm ona. Amma sən dahi, xanımlar xanımı, sən dahi, səndən yoxdur, onları mən ifadə eləmək istəmirəm. Və bundan sonra eləməyəcəm. Mən sevinci kimi yaşamaq istəyirəm. Hə? Sevinç xanım, o qədər pozitivlik var Nisa xanım, hə? Adam üzünə baxanda artıq sevmək istəyir. Yaxşı ki, oğlan deyiləm mən. Hə. Yoxsa qaçırdı ardımız yəni. Sevimli insandır. Yəni ki, çox pozitivdir. Özü də ki, ürəyi də gözəldir. Ürəyi də, sən hələ öz yerində olmasaydı. Ürəyi də gözəldir. Yox, mən ümumiyyətlə Allah nəsib eləsə, inşallah. Bu gələn mövsümlərdə falan da bəlkə verişin adını qoydum, həqiqi tərif. Tərif sözünün inşallah gələcəkdə daha anlamını açacaq. Yəni, onu bəhs eləmək anlamına gəlir. Əslisində, hə? Yəni, onu bəhs edirsən, onu, yəni, ola bilsin ki, 100 min adam var, onun bir yüzü tanıyır Nisəni, amma o birisi minlər tanımırlar. Və Nisəni orada bəhs eləyəndə ki, bax, filan məktəbi bitirir, filan üstünlükləri var, filan çirkəb xarakterləri var, filan qədər əsəbidir, filan qədər yırtıcıdır, filan qədər də mülayimdir. Hə, onu tərif elədim belə, amma içində tənqid də gedir. Hə, şeir. Bəli, yenə. Yenə, şeir. Mahnısını haçan oxuyacaq da, Nisə xanım? Mən alınmadı da, bu günləri nəsə belə hazır deyirəm mahnı oxumağa. Belə nəsə bu günləri mən, eyb yox, gələn dəfə söz verirəm, onu oxuyacaq. Yaxşı, gedənlərin ardından. Bir əlimdə həmişə bir parça yaylığım oldu. Adamların ən yaxşı bacardığı şeyin getmək olduğuna inandığım gündən bu yana. Əli boş gəlib, əli dolu yola saldıqlarım, ümiddən tutmuş sevinclərimə qədər nəyim vardısa kəsibin olanından alıb apardılar. Payın artıq olsun, dedilər. Yerdə qalan bütün artıq əsiyi nə varsa bastım bağırma. Gedənlərin ardından ən iyrənc xatirələr belə əziz olurmuş. Baharda gəlib payızda gedənlər qışa tədarüksüz mənim kimi cırcıramalara nəğmə deyil, ağı söylədər. Ovcundan öpdüklərimiz ovcumuzu yalamağa öyrədər bizə. Bir cüt əl, titrək. Qubarlı ürək, yalançı təbəssümlərlə gülümsəməyi. Ayrılıqların xıncım-xıncım elədiyi ürəyimdən o xırçın qız keçirindi. Gedənlərin ömründən bahar yeli kimi keçən o qız. Özüm üçün darıxıram. Ay Allah! Gözləri mənə bir söz gəldi, özüm üçün darıxıram. Çox gözəl, həqiqətən çox gözəl, çox əhsən. Çox deyəcəm, sən bundan daha da çox deyəcəm. Sərsər insanlar belə.
Yox, tərəflər. Mən deyim ki, mənim dünyamın izləyicilərinə, daimi izləyicilərinə sadəcə şiir deyil. Hə, yəni ki, xoşdur, həqiqətən xoşdur. Bəzən olub, mən arada gələ bilmədim, yəni üzrlü səbəblərə görə. Bizim bir verilişimiz təkrar getdi də. Mən o təkrara baxdım və mənə çox maraqlı gəldi ki, səhər-səhər tamaşaçılara maraqlıdır. Ümumiyyətlə, mənim dünyamda nə baş verir, bizim dünyamızda nə baş verir, nələr, nə danışırıq, nə edirik. Çox maraqlıdır, çox əhsən. Bəli, mənim əzizlərim, təşəkkürlər məqamı gəldi. Hər zaman olduğu kimi, mən təşəkkürlərlə dolu insana. İlk öncə mən gələn qonaqlarımıza deyirəm ki, çox sağ olsunlar, var olsunlar ki, dəvətimizi qəbul edib gəldilər. Deməsinlər ki, yox, bu nə sözdür, siz, biz. Əstağfurullah. Həqiqətən bu çiçəklərə görə, bu bəzədilməyə görə, bu gözəl güllərə görə mən Edelweiss Gül Salonuna dərin təşəkkürümü bildirirəm. Çox sağ olsunlar hər şeyə görə. Bu güllər həqiqətən mənim ürəyimcədə onların rəngləri, onların dekorativ quruluşu. Çox sağ olsunlar. Və əlbəttə ki, geyimə görə mən təşəkkür eləmək istəyirəm InCity geyim mağazasına. Maraqlı geyimlər var, xanımlar. Həqiqətən alın özdə indi bu cür geyimlərin mövsümü məqamıdır. Təşəkkürlər. Mən istəyirəm keçim bizim ansamblin qarşısına. Çünki özüm hər zaman deyirəm ki, müğənnini müşahidə edən və müğənniyə dəyər verən, müğənnini belə ovucunda saxlayan yalnız və yalnız ansambl olur, ansamblin üzvləri olur. Mən hara keçim ki, burada məxsusi qeydimi edim. Mən istəyirəm keçim uşaqların yanına və uşaqlarımıza çox-çox sağ ol demək istəyirəm hər şeyə görə. Musiqiçilər çox müğənniləri özləri yüksək səviyyədə dəyərləndirirlər, onların qədrini bilirlər. O da savadlı, istedadlı və insanpərvər müğənniləri mən qeyd etmək istəyirəm. Və bu ansamblə, Səda ansamblinə mən dərin təşəkkürümü bildirirəm. Xüsusilə ansamblin bədii rəhbəri Teymur Cəbrayıllıya. Mənim əzizlərim, mən bu yerdən onun ünvanına, onun adına qəlbimdən gələn fikirlərin çox cüzi qismini dedim. Ancaq bir şey bilirəm ki, o bizim dəyərlimiz, o bizim əzizimiz, hamımızın çox sevdiyimiz Aybəniz xanım Haşımova, Respublikamızın əməkdar artisti, çox cömərd, çox mərd, çox dürüst və gözəl pedaqoq, gözəl ana. Mən həmin dəyərləndirdiyim xanım əfəndimizi bura dəvət edirəm, öz bir-birlərlə bərabər. Sizlərlə sağollaşmaq istəyirəm. İnşallah, inşallah gələn həftə eyni məkanda, eyni saatda mən dünyamda görüşmək ümidilə sizə sağol deyirəm. Öpürəm hamınızı, özünüzdən müğayət olun. Çünki mən sizi çox sevirəm və sizi sevə-sevə gözləyirəm. Söz verilir Aybəniz xanıma və onun bülbüllərinə. Sağ olun. Vətəndən pay olmayır. Bəli. Bəli. Və deyim ki, ilk dəfə 5 ildən sonra bu nəğmə sizin verilişdə səslənəcək yeni formatda. Bəli, dünən yazmışıq, sizin verilişə görə yazmışıq. Hətta səhər 5-in yarısı gəlmişik evə. Ayka çox sağ ol. Ayka çox sağ ol. Çox sağ ol. Sağ olun. Çox sağ olun. Vətəndən pay olmayır. Vətəni sevmək azdır, onu qorumaq gərək. Vətənim demək azdır, vətənin olmaq gərək. Vətəni sevmək azdır, onu qorumaq gərək. Vətənim demək azdır, vətənin olmaq gərək. Ömürdən pay verərlər, vətəndən pay olmayır.
Evlat gerek vətənə, vətəndir yol deyirlər, ona qurban gedənə, əsil oğul deyirlər. O əbədi namusa, o əbədi qoruqdur, ürkəy quş kimi uçar, onu əldən buraxdı. Onun adı torpağı, ruhdan candan irəli, o atadan qabaqdır, o anadan irəli. Onun adı torpağı, ruhdan candan irəli, o atadan qabaqdır, o anadan irəli. Bilirərlər, ərərlər, vətənə tay olmayır, ömürdən pay verərlər, vətəndən pay olmayır. Bilirərlər, ərərlər, vətənə tay olmayır, ömürdən ay verenler vətəndən ay olmayır. Ömürdən pay verərlər, vətəndən pay olmayır. Bilirərlər, ərənlər, vətəndən pay olmayır. Ömürdən pay verərlər, vətəndən pay olmayır.